Əziz izləyicilər, gəlmişik Sədrət Saat Məcəsindəyik. Sədrət Saat Məcəsi Şinyat Bazarı Sıra 12 Korpus 2 66 sayılı mağazadan çəkiliş edirik. Əziz izləyicilər, 2 dənə xanım ətri haqqında məlumat verəcəyik, bir də 2 dənə kişi ətri haqqında məlumat verəcəyik. Tiziana Terenze Kirki xanımlar üçündür, şirin ətirdir, 3 gün qalıcılığa malik olan bir ətirdir, ən çox satılan brendlərdən biridir. Sazipton limensə aid kişilər üçündür, sərin ətirlər sırasına daxildir, brend ətirlərdən biridir. Oğlanların ən çox istifadə edir ətirlərdən biridir. Bəli, bəli. Bu ətir, burada çək. Bulgari Tiger kişilər üçündür, sərt ətirdir, qış ətiridir, ən çox satılan brendlərdən biridir. Bu dəqiqə ən məşhur ətirlərdən sırasında gedir. Əziz izləyicilər, burada bir neçə ətir var, bir neçə ətir növ var. Bir-birindən gözəl çəkidlərdədir, iyilər də müxtəlif formadadır. Sizlər üçün çəkdim, izləyicilərimdən biri yazmışdı ki, yəni ətir mağazasından çəkiliş eləyərsəm, mən də deməli gözləyəm, üstə eləyərəm. Amma adı yadından çıxı bizdə etsin sözünüz. 6400 abunəmdən biri deyib o sözü. Mən dedim, yolum nə vaxt üstə çəkəcəm. Burada var müxtəlif formada ətirlər var. 2 dənə xanım ətri, yəni məşhur olanlar üçün ətir çək. Burada müxtəlif formada adlı ətirlər var. Yəni, onlar çox məşhur olmasa da, amma gözəlliklər var. Nümunə kimi çəkdim də bunlar. Atlar da müxtəlifdir. Bunlar hansı ölkələrin ətirlərdir? Yoxsa yer... İtaliya, Fransa, İsveçrə, Türkiyə. Əziz izləyicilər, burada bax İtaliya, İspanya, nə bilim, Türkiyə, İsveçrə, bir başqa bir ölkələr də var. Yəni, onların adını çəkmirik. Onların da yəni, istehsalı olan ətirlər var. Yəni, bir-birindən gözəl çəkdiklərdir. Ətirlərlə maraqlanan izləyicilər çoxdur. Yazırlar onlar. İndi, nə biləm, indi çəkdim də indi üçüncü mağazadır, yəni üçüncü mağazadır şu çəkmiş əlləm ətirdən. Sırf cezdi yələmindən gəlmişdim çəkməyə, amma ətirdən də çəkdim üçlər. Sizin çox sayılı xayiş dəyəmişsin, nəzərə aldım, gəldim, çəkdim. Bugün... Yəni, çayımız gəldi. Bugün istirahat günümdür, amma bugün də istirahat edəmədim, evdə, dedim, gəlim, çəkdim. İzləyicilər, bax burada fikir versəz, yəni müxtəlif formada ətirləri qoymaqdan ötürü müxtəlif formada qablar var. Fikir versəz, müxtəlif formada. İndi kimin indi cibin nə yuğundur, indi kimin imkanlıya çatır. Uçtuğum 5 manat var bu korobkalar. Korobka formasında da, amma əl işidir. Hədiyəni indi sevgili üzəmin, istədiyi üzəmin, nişanlı üzəmin, hədiyə eləməkdə ötürü, bax qəşən korobkalar var burada. Fikir versəz. Əl işidir, yəni... Gözəl formada və korobkalar var burada. İndi bu da, olabilsin bu da bağlayırlar. Olabilir. Bak burada müxtəlif formada var, korobkalar var. Müxtəlif formada, rənglərdə, nə bilim, çeşiddə. Bak, müxtəlif formadadır. Burada da var, müxtəlif formada var. Olabilsin, indi bəziyə verirlər. Burada da ürək forması var. Bax, 2 dənə bahçəm nömrəsindən əlaqə saxlaya bilərsin. Bu da İnstagramdır, bax, xur, parfum. Heç bir şey. Videonu like eləməyi, abunə olmağı, videonu like eləməyi, abunə olmağı və yazmağı unutmayın, əziz izləyicilər. Çox sağ olun, təşəkkür edirəm, minnətdarım.